Hazırda hər birimizin gördüyü bu məhəllə, ola bilsin kadrlardan görəndə düşünürsünüz ki, bura hansısa uzaq bir dağ kəndidir və yaxud da çala ətrafıdır. Xeyr, bura Cənub bölgəsinin Cəlilabad rayonunun Göytəpə şəhərinin tam mərkəz küçələrindən biridir. Yəni bu küçədə 4 şəhid valideyni yaşayır. Yəni heç bir küçədə yoxdur ki, bir küçədə 4 şəhid versin. Gördüyünüz kimi şəhidin adını daşıyır bu məhəllə, Cəlilabad rayonu Göytəpə şəhər Əşrəf Hüseynov Hal-hazırda qış aylarında burada vəziyyət olduqca acınacaqlı vəziyyətdə olur. Gediş-gəliş tamamilə bərbad vəziyyətindədir. Yaşlı nəsillərimiz, şagirdlərimiz ki, məktəbə gedir, onlar bax, təsəvvür elə, çox çətinliklə gedib gəlirlər bu ərazidə. Bəlkə indi çoxları düşünər ki, bəs yaxşı, şəhərin bələdiyyəsi var və aidiyyatı qurumlar var. Niyə görə bu işlə maraqlı deyirlər? Düşünürəm ki, mən elə başa düşürəm. Yəqin ki, siz başa düşürsünüz nə demək istəyirəm. Bələdiyyə bu küçəni unudub. Belə bir küçə haqqında məlumatı yoxdur. Və yaxud da bu ərazidən keçməyib. Məncə keçsəydi bir-iki dəfə o da bizim kimi palçıqlı ərazidən gedib gəlsəydi, bəlkəm neysə düşünərdi, heç olmasa bir iki maşın bura qum tökülsün. Çoxlar da başa düşünür ki, bəs bu küçədə bir kişi yoxdur bu küçəni düzəltsin. Yox, elə düşünməzdim. Çünki dəfələrlə bu küçədə təmir işləri aparılıb, yalnız şəxsi hesablarımıza. Yəni bunu demirəm kim eləyib, mən elətdirmişəm kim eləyib. Mən də elətdirsəm bu küçənin adıdır, başqası da elətdirsə bu küçənin adıdır. Görürsünüz, nə vəziyyətdə yaşayırıq. Hələ bundan da əlavə gördüyünüz kimi bu qaz turbalardır. Bax, yeni çəkilib Göytəpə Sabalan massivi deyilən bir ərazidir bu. Sonradan küçələrin adları bölünüb. Yəni bax, bura yeni qaz xətlərinin çəkilməsinə baxmayaraq demək olar ki, hələ də evlərə qazlar buraxılmır. Maraqlı, görürsən nəyə gözləyirlər bunlar? Yəni bir sözlə, şəhid adını daşıyan bu məhəllə hər şeydən kənara qalıb. Yəqin ki, bunu görən hər bir şəxs bu məmurlarımızın hansı işlə məşğul olduğunu yəqin ki, onlar özləri başa düşəcək. Mən də buradan yerli məmurlarımıza ayıb olsun deyirəm. Və ən azından yaxşı olardı ki, bax, qarşıdan yeni il gəlir. 31 dekabr. Hər bir məmurun gedib şəhid valideyninin qapısını açması onun borcudur. Mən Cəlilabad rayon icra başçısı Namiq Zeynalovu Göytəpə şəhər Əşrəf Hüseynov küçəsindəki şəhid valideynlərin qapısını açıb onları ziyarət etməyə dəvət edirəm. Buyursun, gəlsin. Otaqda kreslo arxasında oturmaqla heç bir şey çıxmır. Buyur, gəl. Gör həqiqətən də sənin yerlərdə məmurların dövlətə xidmət edirmi ya yox? Kreslo arxasında oturmaqla nə isə əldə etmək olmaz. Çıx xalqın içinə, vətəndaşların içinə. Vətəndaşların hansı şəraitdə yaşamasını öz gözünlə gör. Hər həftənin 5-ci günü Cəlilabad rayon icra başçısının qəbul günləri olur. Yaxşı olar ki, icra başçısı kamera qoysun, baxsın, görsün ki, qəsəbələrdən, kəndlərdən nə qədər şikayətçi gəlir. Amma bələdiyyə sədrləri, icra nümayəndələri onları icra başçısının qəbuluna buraxmış. Çoxları düşünür ki, icra başçısının tapşırığıdır. Hər halda bu kadrı görən Cəlilabad rayon icra başçısı nəticə çıxardıb, ən azından düşünürəm ki, bir işlər görəcək. Hələlik Göytəpənin problemlərindən qısa süjet sizə təqdim elədim. Təqdimatı Regional TV-nin rəhbəri Murad Hüseynov, Cəlilabad rayonu Göytəpə şəhər sakini qeydə alır. Ardı var, bizi izləyin.